2023-cü ilin Heydər Əliyev ili elan edilməsi ilə əlaqədar həyata keçirilən silsilə tədbirlərin davamı olaraq, Bərdədə Baş Prokurorluq tərəfindən Heydər Əliyev və Hüquqi Dövlət Quruculuğu adlı işgüzar konferans keçirilib. Dahil lider Heydər Əliyev rəhbərliyi altında həyata keçirilmiş məhkəmə hüquqi islahatları, gənclər siyasəti, ordu quruculuğu mövzusunda çıxışlar edildi, bir çox əhəmiyyətli mövzulara toxunuldu. Baş Prokurorluq tərəfindən bu kimi tədbirlər paytaxt Bakı şəhərində və Respublikanın digər regionlarında da həyata keçiriləcək. Bütövlükdə Azərbaycanda həyata keçirilən dövlət siyasətinin ana xəttində dayanan vətəndaş məsuliyyəti, vətəndaş məmnuniyyəti, vətəndaş məmnunluğu, vətəndaşın qorunması, mühafizəsi prinsiplərdir ki, bu tədbirdə əsas bu istiqamətdə Heydər Əliyevin gənc nəslə öz varisliyi prinsipi əsasında həyata keçirdiyi dövlətçilik strategiyasının bugün hansı səviyyədə davam etdirilməsi bugün tədbirin əsas mahiyyəti olmuşdur. Azərbaycan ordusunun şəxsiyyəti də mütəmadi olaraq Heydər Əliyev irsinin öyrənilməsi istiqamətində fəaliyyətlər həyata keçirilir. Keçirilən hər bir tədbirdə biz ulu öndərimiz barədə yeni məlumatlar əldə edirik. Düşünürəm ki, bu irsin Heydər Əliyev irsinin öyrənilməsi davamlı şəkildə aparılmalıdır və bizim gənclərimiz üçün də əhəmiyyət kəsb edir. Tədbirdə Baş Prokuror Kamran Əliyevin ideya müəllifliyi əsasında ərsiyə gələn qanun naminə, Heydər Əliyev salnaməsi adlı sənədli film nümayiş olunub. Heydər Əliyev salnaməsi qanun naminə.